Samur Gömrük terminalındakı Rüfət Qəhrəmanov kimdir? Şahin Bağırovun adamıdır yoxsa? Yeniçağazın məlumatına görə bir müddətdir Dövlət Gömrük Komitəsi Samur Gömrük terminalında Rüfət Qəhrəmanov adlı bir gömrükçü peyda olub. Məlumatda iddia edilir ki, bu şəxs terminala gəldikdən qısa müddət sonra terminal qarşısında valyuta dəyişmə və elektron xidmətlər göstərən obyektləri sıradan çıxarır və ləğv edir. Bir çoxları bunu komitə sədri Şahin Bağırovun islahatı kimi görsə də, sonradan Rüfət Qəhrəmanovun bu adımının arxasındakı səbəb bəlli olur. Məlumata görə Qəhrəmanov qeyd olunan sahələri ləğv edərək terminalın daxilində qeyri-qanuni olaraq 16-ya yaxın yuxarıda qeyd etdiyimiz xidmətləri göstərən obyektlər açıb. Məlumata görə bu obyektlər hər hansı bir vergi ödəmir və aylıq bu 16 obyektdən Rüfət Qəhrəmanov yüksək gəlir əldə edir. Maraqlısı budur ki, bu şəxsin belə bir adımının arxasında komitənin sədri Şahin Bağırovun dayanıb-dayanmadığı da bəlli deyil. Amma Rüfət Qəhrəmanovun şan şöhrəti bununla bitmir. İddialara görə o eyni zamanda Qusar rayon icra hakimiyyətinin başçısı Sahir Məmmədxanovun ərazidəki adamlarından biri kimi də özünü tanıdıb. Maraqlısı budur ki, iddialara görə hətta əraziyə nəzarət edən polis əməkdaşları belə bu adamdan çəkinirlər. Eyni zamanda Rüfət Qəhrəmanovun gömrük terminalında hansı vəzifə tutduğu da insanlara bəlli deyil. Məsələ ilə bağlı komitənin də mövqeyini işıqlandırmağa hazırıq.